Son illərdə Azərbaycanda vəkillərin ard-arda vəkillər kollegiyasından uzaqlaşdırılmasının səbəbi nədir? Təkcə son 10 gündə vəkillər kollegiyası intizam pozuntusunu səbəb göstərərək 2 vəkilin fəaliyyətini müəyyən müddətə dayandırıb, 2 nəfərin fəaliyyətinə xitam verib, 4 vəkilə xəbərdarlıq edib. Fəaliyyəti 6 aylıq dayandırılan vəkil Zabil Qəhrəmanov Azadlıq Radiosunun açıqlamasında bu qərarı özünün ifadə azadlığına və vəkillik hüququna müdaxilə adlandırıb və hüquqlarının pozulmasına görə məhkəməyə müraciət ediləcəyini deyib. O, Tovuz rayonunun Dondar Quşçu kəndində 11 yaşlı Nərmin Quliyevanın ölümündə suçlanan İlkin Süleymanovun AQCP üzvləri Sahib Məmmədzadə və Şahin Hacıyevin hüquqlarını qoruyub. Uzun illərdəki müstəqil hüquq müdafiəçiləri, xüsusən də siyasi işlərə çıxan hökumət qurumlarının yanlışlarını göstərən vəkillərin müxtəlif formada cəzalandırıldığını deyirlər. Hüquq müdafiəçisi Novella Cəfəroğlu isə razılaşmır. Fəaliyyətinə və ya siyasi səbəblərə görə hansısa vəkilin cəzalandırılacağına deyil, Vəkillər Kollegiyasının sədrinin ədalətinə inandığını deyir. Mən bilirəm, Vəkillər Kollegiyası çox gözəl bir qurumdur. Yəni, bölümləri orada olan sədr çox əlaqətli, çox əxlaqlı, çox vəkillərə fikir verən, vəkillərin arxasında duran bir insan durubdur. Bütün ömür billahı bizim vəkillər siyasi məhbusları müdafiə edirlər. Baxın, görün də o qədər vəkillərimiz hamısı siyasi motivlərlə tutulanların hamısını müdafiə edirlər. Nə zaman onları kənarlaşdırıblar? Heç birisini kənarlaşdırmayıblar. Avropa məhkəməsini udan vəkillərdir bizim vəkil kollegiyasında olan uşaqlar. Nətər onlara təzyiq ola bilər? Yox, yalan sözdür. Mən inanmıram. Bəlkə ayrı məsələlər üçün, ancaq siyasi məsələ deyil. Son illər Azərbaycanda müstəqil ictimai-siyasi işlərə çıxan vəkillərdən Xaliq Bağırov, Əlayf Həsənov, Elçin Namazov, Yalçın İmanov və digərlərinin vəkili fəaliyyətinə xitam verilib. Bir çox vəkillər barəsində intizam tədbirləri görülüb. Vəkillər bunu fəaliyyətləri ilə izah ediblər və təzyiq adlandırıblar. Vəkillər kollegiyasından isə bəzi şəxslərin üzvlükdən çıxarılmalarını, onların qanunvericiliyin tələblərini pozmaları və intizam pozuntularına yol vermələri kimi izah ediblər. Kollegiyada hesab edirlər ki, bu məsələlərdə siyasi çalarlar axtarmaq düzgün deyil. Bu günlərdə Avropa İnsan Haqları Məhkəməsi 2017-ci ildə vəkilliyinə xitam verilən, qərarı sifariş adlandıran Yalçın İmanovun hüquqlarının pozulduğunu tanıyıb və onun vəkillikdən çıxarılması üçün yerli məhkəmələrin göstərdiyi əsasların yetərli olmadığını deyib. Yalçın İmanov həmin vaxt hüquqlarını müdafiə elədiyi şəxsin həbsxanada işgəncə gördüyünü bildirmişdi. Həmin vaxtı Ədliyyə Polkovniki bu açıqlamanı sabitliyi pozmağa çalışmaq adlandırmış və vəkillər kollegiyasına şikayət eləmişdi. Yalçın İmanov illər sonra Avropa məhkəməsində qələbəsini mənəvi qələbə adlandırıb, ancaq Azərbaycanda müstəqil vəkillərə baskıların da qaldığını deyir. Vəkillər deyirlər ki, başını aşağı sal, işini gör. Azərbaycan hakimiyyəti müstəqil heç bir fəaliyyəti dəstəkləmir. Bununla bağlı bütün təşəbbüslərin cəzalandırılacağına nümayiş elətdirir və cəzalandırır da. İfadə azadlığından istifadə edən, öz müştərisinin pis rəftara məruz qalmasını ictimailəşdirən və yaxud da ki, məhkəmə sistemində ədalətsiz məhkəmə qərarları ilə bağlı hər hansı bir xırda, tənqidi mövqe ifadə edən bütün vəkillər, əksər vəkillər cəzalandırılıb ya fəaliyyəti dayandırılıb və yaxud da ki, vəkillər kollegiyasından ümumiyyətlə bir dəfəlik xaric edilib. Azərbaycan vəkilliyi yalnız Azərbaycan siyasi sistemində korreksiyalar olacağı və Azərbaycan hakimiyyətinin hüquqa münasibətini dəyişəcəyi halda öz funksiyasını icra edə bilər. Əks halda cəzalandırmalar, təqiblər, lisenziyaların alınmağı və sair və ilaxır davam edəcək. Müstəqil hüquq müdafiəçiləri deyirlər ki, vəkillərin cəzalandırılması artıq ona gətirib çıxarıb ki, müxalif və ya müstəqil fəallar, jurnalistlər hüquqlarını müdafiə edəcək vəkili tapmaqda çətinlik çəkinlər. Azərbaycan hökuməti qəbul eləməsə də ölkə beynəlxalq insan haqları təşkilatlarının hesabatlarında söz və ifadə azadlıqlarının boğulduğu, müstəqil hüquq müdafiəçilərinə baskıların olduğu ölkələr sırasındadır.